Çovil ilində doğulanların 2022-ci il proqnozları. Daima başqalarına görə narahatçılıq keçirən çovullar pələngin gəlişinə hazırlıqlı olacaqlar. Astrologiyaya, ümumiyyətlə, mistik elmlərə böyük maraq göstərən bu şəxslər yeni ilin elə ilk çağlarından hər addımı ölçülü biçili atmağa çalışacaqlar. İstəməyəcəklər ki, ötən dövrlərdə buraxdıqları səhvləri təkrarlasınlar. Fevraldan iyuna qədər böyük əziyyətlər bahasına maddi durumlarını tənzimləyən sıçovullar nəhayət ki, rahat nəfəs alacaqlar. Onlar həmin müddətdə dərin həyat təcrübəsi qazanacaq, yeni və sədaqətli dostlar tapacaqlar. Ola bilsin ki, yüksək dairələrdə çalışan insanlarla da iş birliyi yaratsınlar. Amma gərək siyasi oyunlara getməsinlər. Əks təqdirdə çətinliklə əldə olunmuş nüfuzlarına ciddi xələl gələ bilər. İlin birinci yarısında ailə-qohumluq münasibətlərində müəyyən gərginliklə üzləşən sıçovullar, iyunun əvvəllərindən etibarən bu istiqamətdə bütün problemlərin həllinə başlamalıdırlar. Bunun üçün mövcud situasiyalarda onların xeyrinə cərəyan edəcək. Astroloji göstəricilər bu şəxslərə il ərzində ötkəm olmağı, sözlərinin üstündə durmağı, məhəbbət əyləncələrindən və xəyanətdən uzaq olmağı məsləhət görür. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.